Pivə ürəkdə xəstəlik yaradır. Köpüyündə olan kobalt damarlar üçün çox zərərlidir. Pivənin orqanizmini təsiri haqqında Səhiyyə televiziyasında kardioloq validə Ağayeva danışıb. Pivə belə deyirlər ki, bu qadın üçün uyğun olan bir içkidir. Çünki pivənin tərkibində elə bir maddələr var ki, qadın cinsiyyət hormonu estrogeni qaldırır və ona görə qadına o qədər də ziyan eləmir. Amma kişi xeylaqlarına əlbəttə ki, kişi pasiyentlərimizə pis təsir eləyir. Çünki onlarda estrogen nə qədər az, yəni müəyyən miqdarda olmalıdır. Çox onun artıq ifrazı ziyan olur onlara və ona görə pivə də əgər içilsə, müəyyən miqdarda ziyan eləməz. Amma çox miqdarda içilsə, əlbəttə ki, xüsusilə kişi pasiyentlərimizə ziyan göstərir. Tərkibində olan o dediyiniz maddələr, ürək, əgər problemlər varsa, ürəyin, yəni onsuz da əgər problem varsa, ürəkdə damar daralması varsa, ürək çatmamazlığı varsa, bu dediyiniz maddələr pis təsir eləyə bilər. Amma sağlam adam müəyyən miqdarda o içkidən istifadə eləsə, çox bir problemi olmayacaq. Pivəni çox içənlərdə ürək divarı qalınlaşır, ürək içəridən genişlənir. Buna öküz ürəyi sindromu deyilir. Öküz ürəyi sindromu bu ən çox tip dilində kardiomiopatiya deməkdir. Bu zaman ürəyin ölçüləri böyüyür. Kameralar böyüyür və ürəyin yığılma faizi aşağı düşür, yığılma funksiyası aşağı düşür. Bu, ürək çatmamazlığı kimi özünü göstərir, xroniki ürək çatmamazlığı. Xəstə ondan həyatını itirə də bilər. Mütəxəssislər həmçinin bildirir ki, araqla müqayisədə bu içkidə spirt az olsa da, köpüklü tərkib ürək və qaraciyəri praktiki olaraq məhv edir, infarkt və siroza səbəb olur, sonda ölümlə nəticələnə bilir. Pivə kalorili olduğu üçün çox içmək qarnı böyüdür, qaraciyəri piyləndirir, çəkini artırır, üzü qızardır, kişilərdə isə qadın bədəni formalaşır. Pivə içənlərdə varikoz damar problemi və yüksək təzyiq də müşahidə olunur. Hər çıxarılan diş 1,6% demensiyanın yaranma riskini yaradır. Dişlərinin yarıdan çoxu çıxarılan insanların 30% demensiyaya tutulma ehtimalı var. Burada dişlərin çıxarılmasından ziyadə ağız boşluğunun sağlamlığı faktoruna diqqət yetirilməlidir. Ağzın selikli qişası beynə ən yaxın məsafədədir. Onun təmizliyi nə qədər gigiyenik qaydalara riayət edilmədikdə bir o qədər mənfi neyrodegenerativ proseslər başlayır. Yapon alimləri 16 illik araşdırmaya əsaslanaraq çıxarılan dişlərlə yaddaş arasında əlaqə olduğunu iddia edir. 2027-ci ildən başlanan elmi tədqiqatın məqsədi insanda əksik dişlərin sayı ilə demensiyanın inkişafı arasında əlaqəni tapmaq olub. Təcrübədə 1500 Yaponiya vətəndaşı iştirak edib. Elə tədqiqatın ilk ilində məlum olub ki, dişlərin say tamlığı ilə intellektual düşüncənin zəifləməyə arasında bağ var. Təcrübə zamanı kişilərdə və qadınlarda mövcud olan dişlərin sayı hesablanıb. Stomatoloqlar növbəti illər ərzində iştirakçıların ağız boşluğunu müşahidə edib. Bəzi dişlərin çıxarılması faktı qeydə alınıb. Eyni zamanda beyin fəaliyyətinin vəziyyəti yoxlanılıb. Diqqət, yaddaş və təfəkkür prosesləri nəzarətdə saxlanılıb. Nəticədə bir neçə dişi çıxarılan 300-dən çox insanda demensiyanın eyni forması meydana gəlib. Araşdırma nəticəsində yalnız dişlərin deyil, ağız boşluğu sağlamlığının da Alzheimer xəstələrinə təsiri araşdırılıb. Tədqiqatlar qidanı yanlış çeynəməyin belə insan təfəkkürünə təsir etdiyini sübut edib. Yapon alimləri xroniki iltihablı proseslərin qrip və bəlğəmli öskürəyin insan zehninə ziyanını da aşkar edib. Həkim özü düzəltdiyi burnu xəstənin üzünə transplantasiya edib. Minskdə plastik cərrahlar pasientin əlində böyüdülən burnu xəstəyə köçürüb. Qeyd olunub ki, həkimlər ağır zədədən sonra xəstənin üzünü sözün əsl mənasında yenidən yığıb. Xəstəxanadan bildirilir ki, burun transplantasiyası əməliyyatı 12 saat davam edib. Əməliyyata rəhbərlik edən cərrah Dmitri Ladutka qeyd edib ki, bundan sonra bir il ərzində xəstənin göz qapaqları, dodağı və dişləri düzəldiləcək. Manqal tüstüsü xərçəng xəstəliyi yarada bilər. Bu sözləri tarakal cərrah Arif Ağayev Səhiyyə televiziyasına müsahibə verərkən deyib. Bu statistikanı nəzərə alsa, məqsəd burada tütün tüstü dozasıdır. Sən 20 il 10 dənə də çəksən, yenə siyahıya girirsən. Sən 5 il 40 dənə də çəksən, yenə kanser dozunu almış
olursan. Bu elektron qəlyan şəklində olsun, siqaret şəklində olsun, sulu qəlyanlar şəklində olsun və ya hər hansı bir kimyəvi zavodda tüstü şəklində olsun və ya manqal başında işləyən insanın tüstüdən və həmin o kömür tüstüsündən aldığı zərər qədər zərər alarsa, təbii ki, bu kanserojen effektini illər sonra verəcək. Bu kimi peşələrdə çalışan şəxslərin 6 aydan bir həkim müayinəsinə getməyi çox vacibdir deyə Tarakal cərrah Arif Ağayev vurğulayıb. Həkimlər qan damarına zərərli olan xəstələr üçün bu riski azaldan iki sıyığı məsləhət görür. Mütəxəssislər bu növ qidaların xeyrindən bəhs edir, çünki bu qidaların tərkibində asanlıqla həzm olunan karbohidratlar, bir çox vitamin, həmçinin protein var. Bu qidaların ən faydalısı yulaf əzməsi və qarabaşaq yarması sayılır. Yulaf əzməsinin tərkibində xolesterolu azaldan beta-glükanlar, liflər, maqneziyum, fosfor, kalsium, dəmir, natrium, sink kimi mikroelementlər var. Qarabaşaq bədəndən artıq xolesterin metal ionlarının çıxarılmasına kömək edir. Ekspertlərin fikrincə, qarabaşaq sıyığı B vitaminlərinin tərkibində dənli bitkilər arasında ən xeyirlisidir. Bu qidalar həmçinin stres və yuxusuzluqla mübarizə aparmağa kömək edir. Həmçinin həkimlər qida maddələrinin tam çeşidini əldə etmək və daha çox fayda görmək üçün müxtəlif dənli bitkiləri tez-tez əvəz etməyin faydalı olduğunu da bildirir. Y nəsli psixi sağlam deyil. Yeni elmi araşdırma bunu iddia edir. Son tədqiqatlar 1981-ci ildən 1996-cı ilə qədər doğulan insanların psixi sağlam olmadığını iddia edir. Daim müzakirə mövzusu olan Z nəslindən sonra indi də Y nəsli tənqidlərə məruz qalıb. Mütəxəssislər qeyd edir ki, Y nəslinin ömrünün 63%-i iş həyatından ibarətdir. Araşdırmanın aparıcı müəllifi Dr. Richard Morris Y nəslinin digər nəsillərlə müqayisədə yaşlandıqca zehni inkişaflarında gerilliyin olduğunu, psixi sağlamlığının çökməyində medianın çox böyük rol oynadığını bildirib. Ekspertlərin fikrincə, Y nəsli öz həyatını yaşaya bilməyən, işinə aludə, həyatdan zövq ala bilməyən insanlardır. Ekspertlərin fikrincə, Y nəsli valideynləri tərəfindən həddindən artıq ciddi nəzarət altında böyüyüb. Həmçinin texnologiya ilə birlikdə böyümədiklərinə görə adaptasiya prosesləri çətin gedir və Y nəsli bu dünyada özünə yer tapa bilmir, deyə mütəxəssislər qeyd edib. Ümumdünya Səhiyyə Təşkilatının 194 üzv ölkələri yeni pandemiyanın qarşısının alınması, vaksinlərin paylanması üçün saziş üzərində işləyir. Qurumun prezidenti Tedros Ghebreyesus COVID-19 epidemiyası zamanı peyvənd ayrı seçkiliyinin baş verdiyini söyləyib. Üst sazişi müzakirə etməyi hazırlamaq üçün hökumətlər arası danışıq orqanı yaradıb. Braziliya, Misir, Yaponiya, Hollandiya, Cənubi Afrika və Taylanddan olan 6 nümayəndə coğrafi tarazlığı təmin etmək üçün danışıqlara rəhbərlik edir. Nümayəndələrə sazişi Ümumdünya Səhiyyə Assambleyası təqdim etmək üçün mayın 27-sinə qədər vaxt verilib. Sağlamlıq haqqında tibbi arayışın tibbi xidmətlərin siyahısından çıxarılaraq icbari tibbi siğorta çərçivəsində göstərilən xidmətlər zərfinə əlavə edilməsi təklif edilir. Bu barədə Azərbaycanın İnsan Hüquqları üzrə müvəkkilinin 2023-cü il üzrə məruzəsində qeyd olunub. Məruzədə sağlamlıq haqqında tibbi arayışın, işə girmədən əvvəl müayinə, təhsil müəssisələrinə daxil olma ilə bağlı müayinə, siğorta ilə bağlı müayinə, inzibati məqsədlərlə digər müayinələr bir ay ərzində təkrar müraciət zamanı tibbi xidmətlərin xidmətlər zərfinə daxil olmayan ödənişli əsaslarla göstərilən tibbi xidmətlərin siyahısından çıxarılaraq icbari tibbi siğorta çərçivəsində göstərilən xidmətlər zərfinə əlavə edilməsi təklif olunur. Tatuajın tərkibində təhlükəli maddələr aşkarlanıb bədəndə irinli iltihab yaradırlarmış. Kimya üzrə Dosent John Swirkin rəhbərlik etdiyi Binghamton Universitetinin alimləri müəyyən edib ki, tatuaj mürəkkəblərinin 90%-ində etikettdə qeyd olunmayan maddələr var. Onların bəziləri sağlamlıq üçün çox təhlükəlidir. Tədqiqatda kimyaçılar 6 rəngdə 54 növ tatuaj mürəkkəbini təhlil edib, onların qeyd olunmuş və faktiki tərkiblərini müqayisə ediblər. Müasir spektroskopiya üsullarından istifadə edərək alimlər müəyyən edib ki, 54
54 boyadan 45-inin tərkib hissəsi etiketdə yazılanlarla üst-üstə düşmür. Xüsusilə nümunələrin yarısından çoxunda polietilen glikol, təkrar istifadə zamanı daxili orqanların işini poza bilən bir maddə var. Bəzi boyalarda da propilen glikol aşkar edilib ki, bu da orqanizmdə toplana allergik reaksiyalara səbəb ola və eyni zamanda irinli proseslərin yaranmasına gətirib çıxara bilər. Tədqiqatçılar ümid edirlər ki, onların kəşfi tatuaj mürəkkəblərinin markalanmasına nəzarəti yaxşılaşdıracaq və salonlarda göstərilən xidmətlərin keyfiyyətini artıracaq. Bununla da insanların sağlamlığına xələl dəyməyəcək. Türkiye'de yeməli ətirlərin istehsalına başlanılıb. İdeya müəllifi Edirne Trakya Universitetinin dosent doktoru Gürşah Gedik bildirib ki, qızıl güllərdən həm kapsula şəklində udula bilən ətir, həm də müxtəlif xəstəliklərin müalicəsində effektli ola biləcək dərman preparatı hazırlanır. Dosent doktor bildirib ki, süni maddələr istifadə etmədən qızıl güldən əldə edilən ekstraktlar toz halına gətirilib kapsulun içərisinə yerləşdirilib. Bolqaristanda qızıl gül ətirli konfetdən çox təsirləndiyini ifadə edən doktor, daha yaxşısını etmək üçün araşdırmaya başladı. Bildirib. Şəkərin bədən üçün zərərli olduğunu nəzərə alıb, daha sağlam formula əldə etmək istədik deyə Gürşah Gedi açıqlama verib. Gedi əlavə edib ki, bu qızıl güllərdən həm ətir, həm də müxtəlif məqsədlər üçün istifadə edilə bilən əczacılıq məhsullarını inkişaf etdirirlər. Dismaneriya ağrılarında, müxtəlif depressiv vəziyyətlərdə, antidepressant xüsusiyyətinə görə ehtiyac duyulan bir preparat hazırlanır. Məhsulumuz fərqlidir. Bədən qoxusunu yaxşılaşdırmaqdan əlavə, udulan həblər ayaq yolunda nəcisdən də xoş ətir gəlməyinə səbəb olacaq deyə doktor bildirib. Tərkibində yalnız təbii qızıl gül var. Bu məhsul ölkəmizdə qızıl gül yetişdirilməsi sektorunun da inkişafına ciddi təkan olacaq deyə Gülşah Gedi fikrini tamamlayıb. Gecə gündüz yatan insanlardan ibarət kənd aşkar olunub. Kənddə yuxu epidemiyası yayılıb. Qazaxıstanın Akmola vilayətinin Kəlaçı kəndinin sakinləri cənnətin içində cəhənnəm yaşayır. Kənddəki evlərin sayı 200-dən 50-yə enib. Ərazinin ətrafındakı evlər sakinlər tərəfindən tərk edilib. Səbəb isə yuxu xəstəliyidir. Diaqnozu qoyulmayan bu xəstəliyə görə hər yerdə yatan insan görmək mümkündür. Həmçinin bu xəstəliyə hər kəs yoluxmur. Bəzi ailələrdə hamı yatmışkən ailənin digər üzvlərindən biri ikisi oyaq qalır. 2013-cü ilin mart ayından başlayan bu yuxu epidemiyası dünyaca məşhur alimlərin bölgəyə axın səbəbi olub. Araşdırmalar nəticəsində gün içində qəflətən gələn yuxunun səbəbi aydın olmuyub. Bəzən günlərcə davam edən bu yuxu epidemiyasına yaxalanan sakinlər oyandıqda heç nə xatırlamadıqlarını söyləyir. Yuxu xəstəliyi sadəcə Kəlaçı kəndində olur. Xəstəliyə Sovet dövründə kəndin xaricində yerləşən uranium şaxtalarından sızan qazın səbəb olduğu deyilir. Yuxu dərinliyi deyilən bu xəstəlik şaxtanın bağlanmasından 30 il sonra meydana çıxıb və alimlər xəstəliyin səbəbini 30 il sonra meydana çıxıb. Nadir xəstəliklərin yayılması qohum evliliyi olmasa belə genetik mutasiyalar nəticəsində baş verir. Əksər nadir xəstəliklərin yaranma səbəbi qohum evlilikləridir. Lakin bəzi nadir xəstəliklərin yayılması birbaşa bu proseslə əlaqəli olmasa da müəyyən genetik mutasiyalar nəticəsində özə çıxır. Bu cür xəstəliklərin isə müalicəsi yoxdur. Bu sözləri professor Aytan Məmmədbəyli Səhiyyə televiziyasında hər şənbə axşam saat 7-də yayımlanan xüsusi xəbərdə deyib. Bəzi nadir xəstəliklərin regional yerləşməsini biz görürük və ona görə də bu vəziyyət bizi çox qorxuzur. Və həmin regionlarda artıq hətta qohum evliliyi olmadığı halda həmin xəstəliklərlə uşaqlar doğulur. Ona görə ki, neçə əsrlərlə mən deyə bilərəm ki, qohum evliliyi baş verir və ümumən həmin genetik mutasiyalar burada bərkiyib və nəsildən yapışıb deyə bilərəm. Bəli, nəsildən nəslə ötürülür. Çox təəssüf. Və məsələn hardasa qabaqlar kitabda biz nadir oxuduğumuz, nadir adlandırdığımız bir xəstəlik biz Azərbaycanda praktikada çox tez-tez görürük. Ona görə də siz bilirsiniz ki, bu xəstəliklər çox ağırdır, progressivləşəndir və əsasən müalicə olunmayan və ona görə də bu diaqnozu valideynlərə danışanda, məsələn, izah eləyəndə biz nələr çəkirik həkimlər və valideynlər nə vəziyyətdə bizim otağımızı tərk edirlər. Biz heç istəməzdik bu məlumatı verək, amma məcburuq. Nadir xəstəliklərin qarşısını almaq üçün nikaha qədər analizlərin hamısından keçmək çox vacibdir, deyə professor əlavə edib.